Salam Cüvəlsin TV kanalımıza hoş geldiniz. Bugün de sabun sit pazarındayız. Gelmişiz ders çekmeye. Videomu beğenip kanala abone olup bize destek olun. Birinci videomuzda. Neçen qaqa bu? 50 mağaz. Sizinsi ne de? 8 aylık Doberman. Doberman 8 aylık. Dişi de şey. Dişi. Ve bu neçen de? O da İspaniyeldi. İspaniyel? İspaniyel. Kızı İspaniyel. O da bir yaşta teze tamam olup. Bu da... Bu 100 maat. 100 maat. Erkeğe dişi. O da erkeğe. Ne bilir bu? Ka? Ka? Ka mı? Üzüm düşse olar videoda. Hazır olsun. Hazır olsun kaka. Neçədə? 150 manat. 150 manat. Nə cinsidir? Evropeys kafçarka. Şeydi dişi. Dişi. Hazır olsun. Neçə aylıqdır? 3 aylıq. Bu bir sə səndir. Yiyəsən sən. Neçədə də bu? Salam da. Neçədə bunlar? 50 manat. Da, qoca altıməyə dayı dedin sürürsən. Her şey dedi ki. Koca almışam usta. Ha, Allah, her şeydi. Allah'ım bilir. Sağ ol. Her şeydi. Neçə aylıqdı? Bu 5. 5 ay. Cinsi nə gedir bulan dedi? Qurt basardı da bulan. Ha, qurt basar. Hmm. Neçə dedi? 150-yə. 150-yə. Bulan nə yiyir aya? Nə istəsə yiyir. Elə yox, məsəl. Böyüyəndə adamı da yiyir. Ya məsəl. Toyuq ayağı, toyuğun özü. Ayda bu rasxodu nədir təxmini, ortalama? Bu balal dində azdır da rastxodur. Bunların böyüyü ayda 70 manat, 80 manat. 70 80 20 hələ. Bu balaca da rastxodu azdır. Allah bacar verir. Sağ ol əzizim. Nömrən də deyərdir. Nömrən 055 055 729 729 19 19 90 90 Allah bacar verir. Sağ ol əzizim. Adınız nə oldu? Cabir. Cabir? Ha. Bu 2000 xas bir. O qardaşın oğlu. Bazar ol. Kaç kilo etse dedi. Etse? Ha sen de. Tut onu. 50 mi? 50 mi da? Ne aylı? 5 aylı. 5 aylı. Erkeği de dişi. Dişi. O bir de sen de. Ne etse bu? 30 mu? 30 mu da? Bu ne etse 100 mu? 100 mu? Bu mu bildiği bu dişidi? Ve bu? Bu da diş neçə aylıqdır? Haradır? Adı nədir? 10 aylıqdır. Nə gedir sortu? Dog Argentindir. Dog Argentin. Ha bu? Bu da kanikoşdur, boğazdır. Yaş yarım. Yaş yarım boğazdır. İti, itdən aparar atılır. Avçarka ne etsin? Avçarka. Avçarka 150 manat. Her şey gidişi. Yetişi. Neçə aylıqdır? 7 aylı. Ve bu? Neçədir? 1 yaşında. 1 yaşında. Neçədir? 150 manat. Güzel. Hazır olsun. Neçədir bunlar? 70-50. Ne quşlardı? Qutbasa? Quşlar neydi? İtlerdi. Qutbasa ne şirindi yatıb. Neçə aylıqdır? Bir ay olacaq. Bir ay. Neç 70 manat ha? Erkək 70. Əlaqə nömrəsi qoyuruq yoxsa? 077 077 568 568 5213 5213 Adınız? Təqani. Təqani. Və bu neçədir? Qardaşım şey. Səndir. Neçədir abi? 200 manat. 200 manat. Erkəkdir dişi. Erkəkdir. Neçə aylıqdır? 1 yaş 8 aylıq. 1 yaş 8 aylıq. Əlaqə nömrəsi qoyuruq. 051 051 429 429 1201 1201 Adın? İcam. Bazar olsun. Neçəsizsiniz da? Yox, yox, yəni. Neçədir bu? Bilmirəm. Ya su kimin yollardan soruşur. Yoxdur. Salam da sən baxsan bunlara. Neçədir qardaşım bu? 200-ə. 200-ə? Hə. Adın cinsinə gedir bunlar? Alabaydır. Alabay. Bunlar bu? Alar xaski gedir. Yok bilmem neçədir bu? 30'a. 30'a. Bu neçədir? O 40'a. Bu erkəkdir, bu dişidir. Ağ neçədir burada şey? O... Sən deyil. Bu erkəkdir. Dişidir. Dişidir bu. Bəlk balalıdır.
Və bu birisi qara neçədir, pırpıl olan? Bu deyil 100 manat. Bu deyil də bunların cinsi. Qədəl vurma çıxdı, çinku deyil. 100 manat. Və bu kaski? Bu kaski məndir, o başqalardır. Salam dedə, neçədir bu? Neçə aylıqdır? Yaş yarım. Yaş yarım. Dişi də hər şeydir, hər şey. Gördük, gördük. Bunu da görsən. Bunlar da səndir də. Bazar olsun. Lan et ya da 250'ye. Bu birisi 200 manatdır. 150 manat. Verirler ha, verirler. Aç abi, verirler sonra. Verirler sonra. Salam aleyküm, et yedir bunlar. Sizin de. Lahtik kocası. Karabağ'da gelecek. Kırmızı her şey neticede. Şimdi ya böyle tohal bulma bir de yok işte daha. Aa. En olur. Yatan yeri. Neticede dedi bunlar. 250-300. Bunlar nerede? Kutbasa? Ha kanka. Temiz saf kandı. Neçə aylıqlar? Bir aylıq. Bir aylıq. Alaqına məsəl qoyuruq. Alaqına məsəl qoyuruq. Hə, 055. 766-89-00. Adınız nə oldu? Ziya. Ziya. Burdakılar da sindi. Bazar olsun. Bu neçədir? Bunun qiymətini bilmirsiniz. Nəyə gəlsə oradan? 50 manat ha. Nədir dedə bunun cinsi? Qurtbasar. Kaskiler de sende, etse de. İkisi de 50 manat. Kişi 50 manat ha? Biri 50 ya da. Hadi yani ikisi de 50 manattan da. Elinde şimdi seçme ona. Etse de bu. 300. Şpiz. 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 Neçə aylıqdı? Bir aylıqdı. Bir ay, bir ay önce. Bir ay önce. Alakın ömrəsi koydu. 055. 055. 503. 503. 01. 41. 41. Adınız? Nizam. Nizam? Nizam. Nizam. Pazar olsun dedi. Pazar olsun. Neçədir bu? 300 manat. Nə cinsi? Dağıstan. Mən daşıb kirləşdim, mən gecikmişəm. Bunlar sizindir. Neçədir dayıcam bu? 150'ye. Ha bu? Kardeşin ne dedi? Saka, 180. 180, erkeğiydi dişi. Erkeğiydi kardeşim. Bir yaşı var. Pazar olsun. Nömrə deyim. Dünan. Daha önce deyim. 070. 251. 251. 66-61. Adın? Emin. Emin. Baza baş. Dayıcam səndir bu. Neçədir? Üzmürsən. Nə verərsən, verərsən. Baza baş. Nə topuz? Neçədir bu dayı? 200 manata deyirəm. 200 manata. Neçə aylıqdır, cinsi nədir? Norfolk Terrier. Norfolk Terrier. İngiltərənin. İngiltərənin. Bir aylıq olar. Bir ay yarımdan çok. Ay yarımdan çok. Pazar olsun. Pazar olsun. Neticede kanka bunlar. Sizin de burada da haskimiz var. Kanka bunlar. Şu yüze. Nerede bulan cinsi? Kurtbasar. Allah Allah bay bay. İkisi de 200'dendi. Neçə aylıqdır her şey dişi? 3 aylıqdır o 8. Şahil. İkisi erkeğidir deyirsən. O da erkeğidir, bu da erkeğidir. Hə, erkeğidir. Nömrə qoyuruq. 418. 0 neçə? 050. 050. 418. 418. 49-95. 49-95. Bazar olsun. Adın nə oldu? Murat adım. Murat, sağ ol. Bazar olsun, neçə ədədə bu? Rızvanoqdur. Rızvanoqdur da belə. Hə. Hə. Bir yaşı var. Bir yaşı var. Öz erkeğidir. Her şeydir. 50 manat. Nəsə qorumaz da ki, bilim 3 dəkdir.
Haydi. Hala bunu mes koyuyor. Koyuyor. 51 mi sende? 51. 051. 383. 383. 90-90. 90-90. At. At. Rehman. Rehman. Pazar olsun. 3 tane de satıyoruz. Çok sağ ol.